Salam əziz müəllimlər və abituriyentlər. Yanvar ayının 15-də WhatsApp üzərində qruplarımız açılacaq, hansı ki dərsə, onlayn dərslərimizə qoşula bilməyən abituriyentlər və müəllimlər üçün. Yəni kimlər istəsə buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəsi 051 455 41 67 WhatsApp üzərində əlaqə saxlasınlar. Ətraflı məlumat veriləcək. Deməli bu qrupumuza nələr daxildir? İki qrupumuzda iştirak eləyə biləcəksiniz. Qrupumuzun biri dərs qrupu, digəri isə sınaq qrupudur. Sınaq qrupunda mövzu üzrə sınaqlar paylaşılacaq. Siz özünüzü işləyib özünüzü yoxlayacaqsınız. Hər sınağın izahı göndəriləcək təbii ki. Yəni onlayn dərslərə qoşula bilməyən müəllimlər məsələn müraciət eləyir, amma onlayn qoşula bilmir dərslərə. Ancaq məsəl üçün istəyir ki, test izahlarını, materialları əldə eləyib oxuya bilsin də. Yəni bunun üçün müraciət eləyə bilərsiniz. Eləcə də abituriyentlərimiz. Yəni kimlər istəsə əlaqə saxlayıb yazıla bilər, qeydiyyatdan keçə bilərlər. İnşallah ilk günümüz yanvar ayının 15-indədir. Dərslər həftədə 3 dəfə göndərilir WhatsApp qrupuna. Yəni sizin üçün qrup yaradılır. Qrupda gördüyünüz kimi burada qeyd elədiyim kimi kimya test toplusu, hədəf, güvən, Vüqar Zeynalov, model suallar. Yəni qrup 2 dənə olacaq. Biri sınaq qrupudur, biri dərs qrupu. Dərs qrupunda sizə həftədə 3 dəfə dərslər veriləcək. Siz onları oxuyacaqsınız, işləyəcəksiniz. Sonra sizə izahları göndəriləcək və siz oradan hər sualınızın səhvinə asanlıqla baxa biləcəksiniz. Sınaq qrupunda isə keçdiyiniz o mövzuları, sınaqlar göndəriləcək və siz özünüzü yoxlayıb təkmilləşdirəcəksiniz, səhvlərinizi biləcəksiniz. Həm də özünüzü yoxlayacaqsınız ki, o bölmələri nə dərəcədə mənimsəmisiniz. Əlbəttə hər keçilən mövzunun materialı ilə təmin olunacaqsınız. YouTube üzərində mənim dərs izahlarımı görmüsünüz. Yəni onların materiallarını da qrupda paylaşacağam. Hər bölməni keçdikcə materiallar sizə göndəriləcək. Materialları çıxardıb rahat şəkildə evdə oxuya bilərsiniz. Buyurun, kimlər istəsə əlaqə saxlayıb qeydiyyatdan keçə bilər. İlk dərsimiz yanvar ayının 15-də başlayacaq, həftədə 3 dəfə olmaqla. Amma yenə deyirəm, dərslər WhatsApp üzərində olacaq da. Yəni bu qrup niyə açılır? Bu qrup məsələn onlayn dərsdə iştirak eləyə bilməyən abituriyent və müəllimlər üçündür.